Azərbaycan oxucusu artıq 76 ildir ki, Ağa Məhəmməd Şah Qacara mənim vicdanımda da, qəlbimdə də qandı. Dünya qan üstündə bir xanimandır misralarının arxasında baxır. Azərbaycan tamaşaçısı vurğun olduğu vurğun poeziyasına, tarixi faktlarının ifrat təhrifini bağışlayır və sirafa Azərbaycanlı Ağa Məhəmməd Şahı məhz Vaqif dramından oxuduğu qan içən və zülmkar Qacar kimi tanıyır. Bütün bu deyilənlərə rəğmən, dramaturq Əli Əmirli 76 illik stereotipləri dağıtmaq üçün bütün deyilənlərə rəğmən və ya Ağa Məhəmməd Şah Qacar adlı iki hissəli tarixi dramını yazır. Qacarlar sülaləsinin 146 il davam edən hökmranlıq tarixinin əsasını qoyan, cinayəti cəzasız, xidməti mükafatsız qoymayan Xacə Şahdan yazdı. Məmləkəti aldın məndən, sahib durdu müxənnəz. Ey Allahım, qadındırmı, kişidirmi, bilinməz. Başına qoyduğu tacı və fəhd etdiyi torpaqları qorumaq dərdində olan sərəflərindən fərqli olaraq, Ağa Məhəmməd 55 illik ömrünün böyük bir hissəsini daha ağır bir yükü daşımaqla keçirib. Bu yükə və rəqiblərin hər fürsətdə üzünə çırpdığı naqisliyinə rəğmən, şərqdə taxta çıxan veyganə xacə olub. Bəlkə də xacə olmasaydı, Ağa Məhəmməd heç vaxt Şah Qacar da ola bilməzdi. Azərbaycan tamaşaçısı üçün həm yeni, həm də tanış qəhrəman olan Şah Qacar yeni mövsümdə Akademik Milli Dram Teatrının səhnəsində nümayiş olunan ilk premyer oldu. Azərbaycan teatrı illərdir belə premyera, teatrın divarları isə bu alqış və bravo sədalar üçün darıxmışdı. Gürültülü alqışlar, səhnəyə axan gül dəstələri və bir neçə hissin qarışdığı baxışlar. Bir də yorğun gözlər və razı təbəssümlə sənə baxan Fuad Poladov, yox, Qacar. Şah Qacar rolunu oynayan bu saat səhnəmizdə az qala üfürə-üfürə saxlamaq istədiyimiz aktyor, yox, sənətkar Fuad Poladov elə bir yaradcılığı boyu Şah Qacar oynamaq üçün yol gəlirmiş. Məni qınamayın. Elə bil, Fuad Poladov qacarlaşmaq üçün yay uzunu yemək də yeməmişdi. Sifətinin bütün cizgiləri, yanaqların çala çuxuru, bozarmış rəngli, balacalaşmış cüssəsi ilə qacarın özü idi. Yəni, cismən xəyalımızdakı qacarın. Azərbaycan Dövlət Dram Teatrı mənim üçün doğma bir məkandır. Mənim uşaqlıq, gənclik illərimin çox hissəsi bu teatrda keçib, yəni bir tamaşaçı kimi. Uzun müddət Lütfi Məmmədbəyov bu teatrın baş quruluşçu rejissoru işləyib və o mənim atamla dost olublar. Biz hətta rayonda yaşayan dövrlərimizdə elə olurdu ki, ən maraqlı tamaşalar, premyeralara biz rayondan belə uzun kilometr yolu gəlirdik ki, tamaşaya baxaq. Mən bu axşam çox məmnun oldum, çox möhtəşəm, gözəl bir tamaşaya qulaq astım. Səhnənin quruluşu o qədər gözəldir ki, aktyorlar o qədər təbii oynayırdı ki, adam az qalırdı, unudan ki, teatrdadır. Tamaşa çox gözəldir, əlbəttə ki, tamaşa. Boş vaxtlarımızda inşallah çalışırıq ki, gələk baxaq. Tamaşa çox yəni, baxımlı tamaşadır, həqiqətən də tarixi əks etdirir. Tamaşa doğrudan da çox gözəl tamaşadır. Mən yəni ki, bu tarixdə bunu oxumuşdum, Şah Qacar haqqında. Həqiqətən, o tarixi göründüyü kimi çox zalim bir şah olubdur. Tamaşa da həqiqətən çox səhnə, gözəl səhnə effektləri var idi. Bir də ki, bizim əvəz olunmaz aktyorumuz Fuad Poladovun oyunu, mən deyərdim, çox möhtəşəmdir. Mən bu dramaya, Akademik Dram Teatrına həmişə gələrkən, axırıncı dəfə Fuad bəyin ifasında Billur Sarayda tamaşasına gəlmişdim. Mən onu deyim ki, həmişə mən istərdim ki, Fuad Poladov Azərbaycan stil kinosunda, stil televiziya məkanında və xüsusən də dram dünyasında öz böyük möhtəşəm sənətini xalqa göstərsin. Bugünkü gündə və bizim bu tamaşada çox gözəl rejissor işi var, gözəl tərtibatdır. Mən deyərdim ki, çoxdan da belə zövq almırdım, çox böyük istirahat elədim. Mən bütün burada zəhməti olanlara hamıya böyük-böyük uğurlar, can sağlığı arzu edirəm. Əsərin məğzu qüdrətli Şah Qacan daxili təlatümlərini, həyatın təzadlarını,
Bütünlüklə bu möhtəşəm şəxsiyyətin faciəsini vermək idisə, Azərbaşan Nemətovun quruluşunda və Fuad Poladovun simasında bu məqsəd çox uğurlu alındı. Sadə səhnə tərtibatı və düzgün qurulan işıq effektləri tamaşaçıya gözünü səhnədən ayırmaq fürsəti vermir. Hadisələr o qədər sürətlə cəryan edir ki, səni bəzən qacarı anlamağa, bəzən haqq qazandırmağa, bəzən sitam etməyə belə vaxt tapmırsan. Tamaşanın sonunda isə düşünürsən, həm şahlığı, həm də mənəvi köləliyi, eyni anda daşıyan, qacarı ittiham etməyə haqqın varmı? Tamaşa bitdi, aktyorlar baklona gəlir, dəfələrlə gəlirlər, çəkilirlər geri, dramaturg çıxır, rejissor çıxır, hamısı bir-birini irəli ötürür. Amma tamaşaçı ayaq üstündə alqışlamaqdan yorulmur, heç kim əlini dayandırıb evə getmək üçün tələsmir. Çoxdan, lap çoxdan belə premyera görməmişdi. Başqa vaxt tamaşaçılar ikinci hissəyə qədər gedirdilər. Qalınlar da tamaşa qurtaran kimi elə bir çıxıb canlarını qurtarmağa çalışırlar. O gün heç kim getmək istəmirdi. Tamaşa başa çatanda bu qənaət deyildim ki, üç kişinin ortaya qoyduğu bu əsər hər üçünün şah əsəridir. Yaradıcılıqlarının illüminasiyasıdır. Həmzə Məmmədli, Nail Mehdi, Yusif Elmanoğlu, Vizyon TV.